Əvvəlki videonun davamına nəzər salaq. Yeni Babil Krallığı, yəni Xaldey İmperiyası Kirin hökümdarlıq etdiyi qoşunla işğal edilir. Babil dövləti eradan əvvəl 539-cu ildə Kir tərəfindən işğal edilir. Onlar əhəmiyyətli bir imperiya qura biliblər. Onun varisi 2-ci Kambins eradan əvvəl 525-ci ildə bir çox hökümdarın edə bilmədiyini gerçəkləşdirərək Misiri işğal edir və onu Əhəmənilər İmperiyasının tərkibinə salır. Əhəmənilər İmperiyası o dövrdə yaradılan ən geniş və əhəmiyyətli imperiyadır. Lakin tezliklə onlar Əhəmənləri dəf etməyə qadir şəhər dövlətləri ilə qarşı-qarşıya gəlirlər. Dediklərimizi bir qədər aydınlaşdırmağa çalışaq. Bu, təxminən eradan əvvəl 539-cu ildir. Burada hökümdar Kir yeni Babil krallığını işğal edir. Kirin Babil krallığını işğal etməsi ilə birlikdə Yahudilərin Babil əsarətinə son qoyulur. O, Yahudiləri azad edir. Daha sonra onun varisi Kambins eradan əvvəl 525-ci ildə Misiri işğal edir. Əhəməni imperiyasının mövcud olduğu dövrü burada görürsünüz. Daha sonra onlar qədim Yunanlarla qarşı-qarşıya gəlirlər. Qədim Yunanlar birləşmiş millət deyildi. Onlar şəhər dövlətləri idi. Şəhər dövlətləri dedikdə Afina kimi şəhərlər, bir neçə yüz il bundan əvvəl həmin ərazidə məskunlaşmış ionlar, özlərini Spartalılar adlandırılan dorilərin məskunlaşdığı bölgələr nəzərdə tutulur. Onların hər birinin özünə məxsus qanunları olan şəhərləri, öz orduları, ənənələri var idi. Lakin onları birləşdirən bir neçə cəhət var idi. Onlar eyni dili, eyni ənənələri, eyni dini bölüşürdülər. Əhəmənilər dövləti onlar haqda başqa videolar çəkəcəm, çünki çox maraqlıdır. Yunanlara qalib gələ bilmədi. Kir, onun davamçısı hesab edilən Kambins, daha sonra digər hökümdar Dara dəfələrlə buna cəhd etsələr də Yunanlara qalib gələ bilmirlər. Eradan əvvəl 449-cu ildən eradan əvvəl 450-ci ilə qədər tarixdə məşhur olan Yunan-İran müharibələri baş verir. Həmin tarix bu hissəni əhatə edir. Yunan-İran müharibələri. Bu müharibə haqqında çox məşhur hadisələr, əfsanələr mövcuddur. Məşhur Marafon qaçışları. 300 Spartalı filmi bu hadisələrə əsaslanır. Spartalılar Termopolini ələ keçirmək üçün minlərlə əskəri olan Fars ordusu ilə qarşı-qarşıya gəlirlər. Spartalılar tərəfdə isə cəmi 300 əskər var idi. Əfsaniyə əsasən qeyd edim ki, bunun doğru olduğundan əmin deyiləm. Farslar Spartalılardan onlara müqavimət göstərmədən təslim olmağı təklif edəndə Yunanlar razılaşmır. Farsların qarşılığında belə dedikləri məlumdur. Sizin günəşinizi batırmağa kifayət edəcək qədər oxlarımız var. Spartalılar isə bu halda biz də qaranlıqda döyüşərik cavabını verirlər. Baş vermiş Yunan-İran müharibəsi bir çox əfsanənin yayılmasına, bir çox məşhur filmin çəkilməsinə səbəb olmuşdur. Yunanistanın şəhər dövlətləri düşmənlərin qarşısını ala bilsələr də birləşə bilmirlər və bir-biri ilə döyüşməyə başlayırlar. Beləliklə, Peloponnes müharibələri başlayır. Eradan əvvəl 431-ci ildən eradan əvvəl 404-cü ilə qədər Peloponnes müharibəsi davam edir. Bu müharibə Sparta və müttəfiqləri və Afina və müttəfiqləri arasında baş verir. Bu haqda başqa videolarda ətraflı məlumat verəcəm. Sparta militarist cəmiyyət, Afina isə elm və mədəniyyətinə görə məşhurlaşmış şəhər idi. Lakin onlar bir-biri ilə mübarizə aparmağı bacardılar. Onların bir-biri ilə döyüşməyi başqalarının onları fəth etməyini asanlaşdırır. Məsələn, Makedoniyalı Filip. Makedoniyalılar onlara oxşardı. Onlar oxşar dili, oxşar ənənələri bölüşürdülər. Makedoniyalı Filip indiki Yunanistan ərazisinin bir çox hissəsini işğal etməyi bacarır. Makedoniyalı Filip məşhur sərkərdə olsa da, onun oğlu tarixin ən məşhur 5 adamından biri hesab edilir. 336-cı ildə Makedoniyalı Filip suiqəstlə öldürüldüydən sonra onun oğlu Böyük İskəndər taxta çıxır. Onun cəmi 20 yaşı var idi. 20 yaşında taxta çıxdıqdan sonra Yunanistanda hakimiyyəti cəmləşdirməklə yanaşı yeni bir imperiyanın əsasını qoymağa başlayır. Əhəməni imperiyasının bir çox hissəsini ələ keçirir.
O qoşunlarını Hindistanın sərhədinə qədər yer edir. Misiri və Orta Şərqin çox hissəsini ələ keçirir. Bu hadisələr dünyanın ən heyrətamiz hadisələrindən hesab edilir. Çünki bütün bunlar 10 ildən bir qədər çox müddətdə baş vermişdir. İskəndər eradan əvvəl 323-cü ildə vəfat edir. Gənc yaşlarında böyük nailiyyətlərə imza atır. Onun imperiyası çox uzun ömürlü olmur. Həmin dövrü belə göstərək. İskəndər 10 ildən bir qədər artıq müddətdə bütün bu ərazini ələ keçirir. Hindistanın sərhədinə qədər qoşun yer edir. Erkən yaşda vəfat edir. Onun imperiyası da uzun ömürlü olmur. Bir neçə imperiyaya bölünür. Bütün bunlar baş verdiyi müddətdə hələ İskəndərin sağlığında dünyanın həmin tarixə qədər gördüyü ən güclü imperiyalardan birinə çevriləcək bir qrup meydana gəlir. Romalılar. Bu haqda növbəti videolarda məlumat verəcəm.